Salam, hər vaxtınız xeyir olsun. Xəbərin doğru ünvanı Ümid Xəbərdə. Studiyada mən Fərdə Nizami qızı. Ümid televiziyasının dəyərli izləyicilərinə şad xəbərimiz var televiziyamızla bağlı. Diqqətiniz bizdə olsun. Ümid Teleradio Yayım Şirkətinin ümumi yığıncağının müvafiq qərarına əsasən yaradılmış Ümid TV Azərbaycan kanalı, Ümid FM Radio Azərbaycan və UTV Info Xəbər portalı bir ildir ki, ölkəmizdə və ölkə hüdudlarından kənarda informasiya və maarifləndirici proqramlar təşkil etməklə yayımlanır. İzləyicilərin teleşirkətimizə məxsus olan bu təsisatlara internet brauzerləri üzərindən ümidtv.com, ümidfm.com, utvinfo.org rəsmi saytlarına daxil olmaqla həm televiziya və radio yayımlarımızı həmçinin ölkə və dünya xəbərlərinin saytlar üzərindən izləmək imkanı var. Günü-gündən təkmilləşən Ümid Teleradio şirkəti təsis etdiyi teleradio yayım şəbəkəsinin əhatə dairəsini bu bir il ərzində genişləndirməyə nail ola bilib. Belə ki, Ümid TV Azərbaycan kanalı təkcə saytlar üzərindən deyil, dünyanın bir çox ən iri televiziya yayımını təşkil edən server şəbəkələrinə qoşulmaqla yayımlanır. Həmçinin Türkiyənin iri həcimli canlı televiziya yayımlarını təşkil edən televiziya server şəbəkələri Ümid TV Azərbaycan kanalını və Ümid FM Radio Azərbaycan yayım şəbəkəsini əlavə etməklə televiziyamızın və radiomuzun yayımını təmin ediblər. Buna misal olaraq Türkiyədə bütün dünya televiziyalarını bir araya toplayıb canlı yayım formatını təşkil edən Ecanlı TV izlə, Hay TV-lər və bunun kimi bir çox geniş auditoriyaya malik olan canlı yayım server şəbəkələri Ümid TV Azərbaycan kanalının yayımını bu şəbəkələrə qoşmaqla təşkil edib. Türkiyənin Dramstar şirkəti Ümid TV Azərbaycan kanalına həmin şirkətə məxsus olan Dramstar qurğusuna qoşulmasını təmin edib. Dramstar şirkəti Azərbaycan kanalları ilə yanaşı Türkiyə və Rusiya kanallarını da qurğuya əlavə etməklə kanalların yayım əhalisini genişləndirib. Dramstar şirkəti Sputnik yayımı ilə yanaşı həmçinin IP televiziya yayımlarını da təşkil etməklə Dramstar qurğusunda izləyicilərə IP-yə keçid etmə, izləmə imkanı təmin edib. Dramstar qurğuları demək olar ki, Azərbaycanımızın ərazisində geniş yayılmaqdadır. Artıq izləyicilərimiz evlərində geniş ekranlı televizorlardan Dramstar qurğusuna qoşulmaqla Ümid TV Azərbaycan kanalını daha rahat şəkildə izləyə biləcəklər. Eyni zamanda Ümid TV Azərbaycan kanalı geniş auditoriyası olan sosial şəbəkələrdə də, həmçinin Facebook və YouTube-da da davamlı canlı yayımlar təşkil etməklə operativ şəkildə sizləri məlumatlandıracaq. Məqsədimiz dünyada və Azərbaycanda baş verən hadisələri qərəzsiz və vicdanlı şəkildə sizlərə çatdırmaq, maarifləndirici, baxımlı verilişlərimizlə evlərinizin qonağı olmaqla sizə xidmət etməkdir. Ümid TV Azərbaycan kanalı hər zaman hər yerdə sizinlədir. Bizi izləməyə davam edin.